Artık regionlardayız. Marsol şirketi regionlardaki sahipkarların inkişafı için yeni bir layihaya imza atır. Kiçik ve orta biznesin inkişaf agentliği ve Marsol şirketinin təşkilatçılığı, Dövlət Məşğulluq Agentliyi və Kapital Bankın tərəfdaşlığı, Marisel Astara Rezotun sponsorluğu ilə regional tərəfdaşların inkişafı layihəsinin icrasına başlanmışdı. Layihəni təşkil etməkdə əsas məqsədimiz regionlardakı sahibkarları, maliyyə kanallarına çıxış imkanları haqqında məlumatlandırmaq, dövlət subsidiya və digər dəstək mexanizmləri ilə daha yaxından tanış etmək, digər regionlardakı, habelə paytaxtdakı sahibkarlarla işgüzar əlaqələrin qurulması və genişləndirilməsinə şərait yaratmaqdır. Layihə çərçivəsində ölkəmizin bütün iqtisadi rayonlarında tədbir və biznes görüşlərimiz təşkil olunacaq. İlkin mərhələdə Şəki-Zaqatala iqtisadi rayonu üçün Şəkidə, Qazax, Tovuz, Gəncə, Daşkəsən iqtisadi rayonu üçün Gəncədə, Lənkəran, Astara, Şirvan, Salyan iqtisadi rayonu üçün Astarada, Quba Xaçmaz iqtisadi rayonu üçün Qubada keçirəcəyik və bu silsilə tədbirlərimiz digər iqtisadi rayonlarda da təşkil olunmağa davam edəcək. Yekun tədbirimiz layihənin sonunda Bakı şəhərində baş tutacaq. İlk tədbirimiz 9 dekabrda Şəki şəhərində keçiriləcək. Şəki-Zaqatala iqtisadi rayonuna daxil olan şəhər və rayonlardakı Marsol partnyorları başda olmaqla 100-dən çox sahibkarın iştirak edəcəyi bu möhtəşəm biznes görüşünün ölkəmizdəki sahibkarlıq ekosisteminə ciddi töhfələr verəcəyinə, yeni əməkdaşlıq və dostluqlara zəmin yaradacağına inamımız tamdır. Marsol. Uğurlu biznes tərəfdaşınız.